الله دزده الله بلده الله دزده الله قواغده الله دزده götür. Əllər dizdə. Əllər beldə. Əllər qulaqda. Əllər beldə. Əllər dizdə. Dizdə. Əllər qulaqda. Əllər beldə. Əllər dizdə. Götür. Əllər qulaqda. Əllər dizdə. Əllər beldə. Əllər dizdə. Tez eləyin. Yo, tez eləyin. Yo. Tez tez eləyin. Əllər qulaqda. Əllər beldə. Beldə. Əllər dizdə. Əllər beldə. Əllər beldə, beldə. Əllər qulaqda. Götür. Əllər beldə. Əllər qulaqda. Əllər dizdə. Götür. Əllər beldə. Əllər qulaqda. Əllər dizdə. Əllər qulaqda. Əllər beldə. Əllər dizdə. Əllər beldə. Əllər qulaqda. Götür. Əllər beldə. Əllər qulaqda. Əllər dizdə. Əllər beldə. Əllər qulaqda. Əllər dizdə. Əllər beldə. Götür.